Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev noyabrın 21-də Rusiya Federasiyasının Müdafiə Naziri Sergey Şoygunun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Уважаемый господин министр, уважаемые члены делегации, рад вас приветствовать в Азербайджане. С вами президент Жигедович, мы встречались 3 месяца назад, когда вы нас посещали. Hörmətli cənab nazir, hörmətli nümayəndə heyətinin üzvləri. Sizi Azərbaycanda salamlamağa şadım. Sergey Kujigetoviç, sizinlə 3 ay bundan əvvəl görüşmüşük. O vaxt siz orda oyunları ilə əlaqədar Azərbaycana gəlmişdiniz. Bugün biz Rusiya Prezidenti, Azərbaycan Prezidenti və Ermənistanın Baş Naziri tərəfindən imzalanmış 3 tərəfli bəyanatın yerinə yetirilməsi ilə bağlı məsələləri müzakirə edəcəyik. Bizim fikrimizcə, bəyanatın müddəaları uğurla həyata keçirilir və bu, həm Azərbaycan tərəfinin, həm də Ermənistan tərəfinin çoxillik münaqişəyə son qoymağa və siyasi nizamlama mərhələsinə çıxmağa hazır olduğunu bir daha nümayiş etdirir. Rəskazıval o naşi poziciyi po Nagorno-Karabakhskomu konfliktu i vy nas posichali v konce avqusta. Mən keçən dəfə Dağlı Qarabağ münaqişəsinə dair bizim mövqeyimiz barədə sizə danışmışdım. Siz ölkəmizə avqustun axırına gəlmişdiniz. O vaxt həm iyul ayında, həm də avqust ayında Azərbaycana qarşı hərbi təxribat, silahlı təxribat üçün 2 dəfə cəhd göstərilmişdi. Onlardan birincisi iyul ayında, Sərhədin Tovuz rayon hissəsində. Digəri avqust ayında. Ermənistan Silahlı Qüvvələrinin təxribat qrupu təmas xəttindən ölkəmizə soxulmağa cəhd göstərmiş və həmin qrupun rəhbəri saxlanılmışdı. Эта политика продолжалась и закончилась тем, что в конце сентября наши Onun ifadələri məhz silahlı təxribat təşkil etmək niyyətində olduqlarını sübut edirdi. Bu siyasət davam etdi və onunla bitdi ki, sentyabrın axırlarında Ermənistan silahlı qüvvələri növbəti dəfə bizim yaşayış məntəqələrinə hücum etdilər və biz onlara layiqli cavab verməli olduq. Sonra nələr baş verdiyini biz hamımız yaxşı bilirik. 44 günlük silahlı mübarizədən, silahlı əməliyyatlardan sonra sənəd imzalandı. Mən həmin sənədi çox mühüm siyasi sənəd hesab edirəm. Многолетнем противостоянии. И хотел бы выразить благодарность вам, также руководству России, президенту Владимиру Владимировичу Путину за активное личное участие в подготовке. O mahiyyət etibarilə çox illiyi qarşı durmaya nöqtə qoyur. Sizə, həmçinin Rusiyanın rəhbərliyinə, prezident Vladimir Vladimirovich Putinə bu mühüm siyasi sənədin hazırlanmasında və qəbul edilməsində şəxsən fəal iştirak etdiyinə görə təşəkkürümü bildirmək istəyirəm. Təəssüf ki, hərbi əməliyyatlar dövründə Ermənistan tərəfi müharibə aparılmasının bütün normalarını, habelə humanitar normaları kobud şəkildə pozub. Bizim şəhərlərimiz və kəndlərimiz hər gün bombardımana məruz qalırdı. Nəticədə aralarında uşaqların və qadınların da olduğu 94 dinc Azərbaycan sakini həlak olub. 400-dən çox adam yaralanıb. 3000-dən çox ev yararsız vəziyyətə düşüb. Yaxud tamamilə məhv edilib. Минометным и артиллерийским обстрелом подвергались города, расположенные вблизи к зоне военных действий, но также и были атаки баллистическими ракетами города. Hərbi əməliyyatlar zonasının yaxınlığında yerləşən şəhərlər praktik olaraq hər gün atəşlərə, mina atan və artilleriya atəşlərinə məruz qalırdı. Dinc əhalinin məhv edilməsi üçün Gəncə, Mingəçevir, Bərdə və digər şəhərlərə ballistik raketlərlə məqsəd yönlü şəkildə hücum edilirdi. Biz bütün bu hərbi cinayətləri, ballistik raketlərdən, kasetli və fosforlu döyüş fürsatlarından istifadə edilməsini sənədləşdirmişik və Azərbaycan tərəfinin görəcəyi sonrakı hüquqi tədbirlərlə əlaqədar müvafiq tapşırıqlar vermişik. Ermənistan əcnəbi muzullardan fəal istifadə edirdi. Bizdə çoxsaylı fotosənədlər və video sənədlər var. Əcnəbi vətəndaşların, o cümlədən Fransa, Amerika Birləşmiş Ştatları, Livan, Kanada, Gürcüstan və başqa ölkələrin vətəndaşlarının pasportları var. Bu vətəndaşların bir qismi erməni mənşəlidir. Digərləri belə deyil. Граждан имеют армянское происхождение, часть нет, но это не меняет сути вопроса, поскольку участие со стороны Армении иностранных наёмников. Lakin bu məsələnin mahiyyətini dəyişmir. Ona görə ki, Ermənistan tərəfində əcnəbi muzluların iştirak etməsi əlbəttə yol verilməzdi. Bütün bunlara baxmayaraq, hərbi əməliyyatların nəticəsi hamıya məlumdur. Azərbaycan ordusu parlaq hərbi qələbə qazandı və beləliklə biz siyasi nizamlama müstəvisinə keçdik. Dünən Azərbaycan ordusu Ağdam şəhərinə, Ağdam rayonunun işğal altındakı qalan hissəsinə daxil oldu. Ağdam, в оставшуюся часть оккупированного Агдамского района, тем самым выполняются пункты заявления. Также мы приветствуем развертывание
миротворческой миссии Российской Федерации. Beləliklə, bəyanatın bəndləri yerinə yetirilir. Biz Rusiya Federasiyasının sülh məramlı missiyasının yerləşdirilməsini də alqışlayırıq. Bu missiya bizim müvafiq strukturlarla və bildiyimizə görə Ermənistan tərəfi ilə də işgüzar əlaqəli şəkildə işləyir. Hesab edirəm ki, bu vəziyyətin sabitləşməsi üçün mühüm amildir və bəyanat imzalanan andan atəşkəslə bağlı hər hansı ciddi pozuntular olmayıb və əminəm ki, olmayacaq. Biz Azərbaycan ərazisində atəşkəsin müşahidə edilməsi üzrə Mərkəz yaradılması barədə Rusiya Federasiyası ilə Türkiyə arasında danışıqların fəal gedişini də alqışlayırıq. Hesab edirik ki, bu regionda sabitliyin və təhlükəsizliyin möhkəmlənməsi üçün çox mühüm elementdir. Üçün важным элементом укрепления стабильности и безопасности в этом регионе. Также мы благодарны руководству Турции и лично президенту. Biz Türkiyə rəhbərliyinə və şəxsən prezident Rəcəb Tayyib Ərdoğana Hərbi əməliyyatların dayandırılması üçün ilkin şərait yaradılmasında iştirakinə görə təşəkkür edirik. Həm Rusiya, həm də Türkiyə bizim üçün dost olan iki ölkə, iki qonşumuz atəşkəsə riayət edilməsi və atəşkəsə nəzarət tədbirlərində iştirak edəcəklər. Bu da bizim qonşularımız olan iki ölkə arasında, habelə regional əməkdaşlıq çərçivəsində qarşılıqlı fəaliyyət formatının möhkəmlənməsinə dəlalət edir. Укрепление формата взаимодействия между двумя нашими соседними странами, а также и в рамках регионального сотрудничества. Надеюсь, что сегодняшнее прекращение огня и дальнейшее... Ümidvaram ki, bugünkü atəşkəs və Ermənistan ilə münasibətlərin normallaşması barədə bizim planlarımız, əgər onlar Ermənistan tərəfindən müsbət qəbul edilərsə, regionda yeni vəziyyətin, əməkdaşlığın, sabitliyin və təhlükəsizliyin möhkəmlənməsi üçün şərait yarada bilər. Bu hamının xeyrinə olar. Bizim regionda məskunlaşan xalqlar da, qonşularımız da bütövlükdə dünyada daha təhlükəsiz olacaq. Sizi bir daha salamlayıram. Çox şadam ki, siz ölkəmizə böyük nümayəndə heyəti ilə gəlirsiniz. Bugün müzakirə etmək üçün geniş gündəliyimiz var. Bir daha xoş gəlmisiniz. Я, во-первых, благодарен, что вы нашли время для встречи с нами, обсуждения. Sağ olun, hörmətli cənab prezident. Əvvəlcə sizə təşəkkür edirəm ki, bizimlə görüşmək. Bir qismi təcili əksəriyyətə aktual ümumdə olan məsələlərin müzakirə edilməsi üçün vaxt tapmısınız. Zaman dinamik hərəkət edir. Rusiya, Azərbaycan və Ermənistan dövlətlərinin rəhbərləri tərəfindən plan, mənim fikrimcə, tarixi bəyanat qəbul ediləndən sonra o qədər də çox vaxt keçməyib. Прошло вроде бы не так много времени, но миротворческий контингент, миротворческие силы. Lakin sülh məramlı kontingent, sülh məramlı qüvvələr müəyyən edilmiş mövqeyləri tutublar. Yəni, orada 23 post var. Təmas xəttində təhlükəsizliyi təmin etmək üçün magistral tərəfdə yerləşən bu postlar nəzarətə götürülüb. Göçkünlərin qayıtması başlanıb, əlbəttə nizamlanmış bütün işlər bugün öz nəticələrini verir. Siz qeyd etdiyiniz kimi, bu müddətdə ola bilsin, nadir istisnalarla hesab edirik ki, əhəmiyyətsiz atışmaları nəzərə almasaq, atəşkəs rejiminə riayət edilir və əminəm ki, bundan sonra da belə olacaq. Bu da təqədər.